Bugün Nazirlər Kabineti yanında fəaliyyət göstərən operativ qərargah tərəfindən briefing keçirilib. Sosial platformalarda paylaşılan briefingdə ən çox müzakirə olunan mövzu isə Səhiyyə Nazirliyi rəsmisi Teymur Musayevin çıxışı olub. Belə ki, Azərbaycan dilində səlis danışa bilməyən Nazirliyi rəsmisinin çıxışı sosial şəbəkə istifadəçiləri tərəfindən bir mənalı qarşılanmayıb. Həmin görüntüləri təqdim edirik. Nazirlər Kabinetinin yanında fəaliyyət göstərən operativ qərargahın qərarını diqqətinizə təkrarən çatdırmaq istəyirəm ki, qarşımızdan gələn bayram günləri zamanı əlavə heç bir məhdudiyyət tətbiq olunmayacaq. Yeganə məhdudiyyət ictimai nəqliyyatla bağlıdır ki, o da Novruz bayramları günləri eyni məhdudiyyətdir. Hər birinizə qarşıdan gələn bayramlar münasibəti ilə təbrik eləyirəm. Hər birinizə möhkəm can sağlığı və təkrarən həmin vaksinasiya kampaniyasına daha aktiv, daha çevik qatılıb, hər birinizi, ailə üzvlərinizi, icmalarınızı, ölkəmizi normal həyata qaytarmağa kömək etməyinizi xahiş edirəm.